Martın 25-də Ermənistan 4 ədəd Su-30 tipli qırıcı təyyarəsini xüsusi təlim keçmiş pilotları ilə birgə Rusiyanın tabeliyinə verib. Bu barədə Haber Global televiziya kanalı kəşfiyyat məlumatları əldə edib. Məlumata görə, martın 25-də həmin qırıcılar Ukraynaya qarşı istifadə olunması üçün Rusiyaya yola düşüb. Rusiyaya hərbi dəstək verən Ermənistana qarşı sanksiyaların tətbiq olunacağı və ya xəbərdarlıq ediləcəyi ehtimalı istisna edilmir. Telekanal xatırladıb ki, Rusiya Ukraynada böyük itkilərə məruz qaldığına görə Azərbaycanın Qarabağ bölgəsinə müvəqqəti yerləşdirilmiş tüv məramlıları, habelə yanacaq doldurma vasitələri və tigr zirehli texnikalarını Laçın dəhlizi üzərində Ermənistana geri çəkib. Oradan isə hərbi kargo təyyarəsi ilə Rusiyaya göndərilib. Eyni zamanda qeyd olunub ki, Rusiya Suriyalı muzluları döyüşlərə cəlb etmək üçün Ermənistan ərazisindən baza kimi istifadə edir.